Salam, növbəti dərsimiz Dünya Okeanı hissələri 7-ci sınıfda 32-ci dərsdir. Burada birinci Xəzər dənizini göstərib. Xəzər dənizi əslində dəniz deyil, əslində nədir? Ən böyük göldür dünyada. Bəs niyə görə göl deyilir? Çünki okeandan əlaqəsi yoxdur. Siz bilirik ki, okeanla əlaqəsi olsaydı boğaz vasitəsilə yaxud deyir ki, nə olardı? Bu dəniz adlanırdı. Okeanla əlaqəsi olmadığına görə bu göl adlanır. Görə bu dərsdə nəyə bəhs edir? Dənizlər bu üç yerə bölünür. Bir daxili dənizlər, kənar dənizlər, adalar arası dənizlər. Daxili dənizlər adından görünür ki, daxildə yerləşir. İndi belə mənfi fikirləşdirir. Baxaq bir də daxili dənizlər hansılardır? Baxaq. Azov dənizi, Qara dəniz, Mərmərə dənizi, Egey dəniz, Aralıq dənizi, Baltik dəniz, Ağ dəniz. Bunlar nədir? Daxili dənizlərdir. Burada həmçinin baxaq bura Adriatik dənizi vacibdir. Bax bu hissələr dimdə sual olmalı səhv eləmirəmsə. Adriatik, İonik yaxud da İon, Tirren dənizi, Liquria dənizi. Bunlar daxili dənizlərdir. Göründüyü kimi bax bu görürsün materikin daxili hissələrində yerləşir və ona görə daxili dənizlər. Kənardan izlərsə materikin kənarlarında yerləşir. Baxaq burada məsələn burada Şimal dənizi, Norveç dənizi, Barents dənizi. Sonra burada baxaq bax Laptevlər, Kara, Laptevlər, Şərqi Sibir, Çukot, Bering, Oxot, Yapon, Sarı, Şərqi Çin, Cənubi Çin, Andaman, Ərəbistan dənizi bunlar necə dənizlərdir? Kənar dənizlər. Materikin kənarları deyilir. Qırmızı dəniz isə daxili dəniz. Adalar arası dənizlər isə adından göründüyü kimi necə olur? Adalar arasında yerləşir. Məsələn, baxaq burada. Sulu, Sulawesi, Banda, Yava, Filippin, burada Moluk da var. Bunlar necə? Fiji də var Avstraliya sahillərində. Bunlar necə dənizlərdir? Adalar arası dənizlərdir. Bax burada Fiji dənizi, adalar arası dənizlərdir. Görə başqa hansı dənizlər var? Onları da sayaq. Bax buradakıların dediyim bax burada Norveç var. Sonra adalar arası dənizləri bir də unutdum. İrlandiya dənizi də adalar arası dənizlər sayılır. Sonra burada Bering dənizi, Beaufort dənizi, Baffin dənizi. Baxaq, Beaufort, Baffin, Sargas sahilsiz dənizdir. Onu 7-ci sinifdə göstərəcəm. Bax, burada Sargas dənizi haqqında maraqlı məlumatlar var. Bunu oxuyun. Bu görəcək ki, Holstein isti cərəyanı, onun sahillərini Holstein isti cərəyanı təşkil edir. Sonra Sargas, Karib, sonra Avstraliya sahillərində Timor Arafur, bu Hind okeanına aiddir. Mərcan dənizi, Tasman dənizi. Sonra körfəzlər var. Körfəzlər 6-cı sinifdə danışdığımıza görə bir də izah eləməyə ehtiyac yoxdur. Körfəzlər, bax bilirik ki, körfəzin okeanla sərbəst əlaqəsi var. Amma dənizlərin yoxdur müəyyən adalarla deyə ya müəyyən boğazlar vasitəsilə birləşir. Onu da deyim ki, daxili dənizlər okeanla nə vasitəsilə birləşir? Boğazlar vasitəsilə. Məsələn, Aral dənizi Cəbəlütariq boğazı ilə. Bunlar da boğazları indi göstərəcəm. Körfəzlər məsəl üçün səhfən körfəz adlandırılıb. Nə hansılardır? Meksikanın Hudson. Niyə görə? Meksikanın Hudson, baxaq bu Şimali Amerikada baxaq. Körfəzlər olan hissəsinə. Bax, Meksika körfəzi, bax burada göstərir. Meksika körfəzi, Meksika körfəzi. Əslində dəniz olmalıdır. Çünki demişik ki, körfəzin okeanla sərbəst əlaqəsi var. Burada görür ki, qarşısında adalar var. Müəyyən sərhəddi var. Ona görə Meksika körfəzi dəniz o adlandırılmalıdır. Burada da Hudson körfəzi dəniz adlandırılmalıdır. Çünki dənizlə okeanla sərbəst əlaqəsi yoxdur. Müəyyən sərhəddi var. Amma Ərəbistan dənizi, məsələn burada göstərir Ərəbistan dənizi. Ərəbistan dənizi isə əslində körfəz olmalıdır. Çünki bunun qarşısını kəsən heç bir sərhəd yoxdur. Okeanla ayrılacaq. Sərbəst. Ona görə bu əslində körfəz adlandırılmalı idi. Bengal körfəzi kimi. Sonra boğazlar. Demə bir də onu körfəzləri göstərək xəritədə hamısını. Bax, Botnik, Fin, bilir ki, Xəzər dənizindən şimalda Volqa çayına gəlir. Burada Fin körfəzinə çıxır. O 11-ci yuxarı siniflərdədir. Riqa körfəzi, Biskay körfəzi, Bristol körfəzi, Bristol, Lyon körfəzi, Anadır, Şeylikov, bunlar uşaqla qarışdırırlar bəzi adlarda. Anadır, Şeylikov, burada Bakbo, Siam körfəzi, ən böyük körfəz Bengal körfəzi, İran körfəzi, Oman körfəzi, Ədən körfəzi. Burada da Qaraboğazqol körfəzi var. Xəzər dənizində. Sonra Avstraliyanın şimalında Karpentariya
Cənubunda isə Böyük Avstraliya körfəzi. Afrikada Qvineya körfəzi, Cənubi Amerikada La Plata körfəzi. Şimali Amerikada görək. Alyaska körfəzi, Hudzon körfəzi, Müqəddəs Lavrenti, Maine körfəzi. Burada da Fundy körfəzi, ən böyük qabarma çəkilmə 18 metr olan ərazidir. Meksika körfəzi, Kaliforniya körfəzi. Bunları bilmək lazımdır. Boğazlardan, məsələn, Skagerrak Kattegat buradadır. Pas de Calais bax burada. La-Manş Fransa'nın Böyük Britaniya ayrı. Cəbəl-ü Tariq. Sonra burada bilmək vacibdir məsələn. Bax Kerç boğazı Azovla Qaranı birləşdirir. Bosfor Qaranı Mərmərə birləşdirir. Dardanel Mərmərənin Egeyi birləşdirir. Babəl-Məndab boğazı Qırmızı Nəhindi birləşdirir. Ərəbistanla Afrikanı ayırır. Mozambik boğazı Madagaskarla Afrikanı ayırır. Mozambik ən uzun boğazdır. Sonra Hörmüz boğazı var. İran körfəzi Nəhindi birləşdirir. Babəl-Məndabı dedim. Pok boğazı Şri Lanka'nın Hindistan'ı ayırır. Malakka bak Sumatra adası ile Malakka Yarım adasını ayırır. Zonti ise Yava adasını Sumatra'nı ayırır. Ve Sakit'le Hindi Okyanı birleştirir bu iki boğaz. Sonra burada bu yukarı sınıflarını bildirse yaxşı olar. Mesela Tatar boğazı Sakhalin'le Rusya'nı ayırır. Laperouse boğazı baba burada Laperouse boğazı. Bu Japonya adaları mesela Hokkaido'dan Sakhalin'i ayırır. Kunashir Kuril'den Hokkaido'nı ayırır. Kore boğazı Kore'ye Japonya'nı ayırır. Sonra burada Drake boğazı var. En enli, en derin boğaz. Cənubi Amerika'nın Antarktida'nı ayırır. Atlantik'in Sakit'i birleştirir. Davis boğazı var. Grenlandiya'nın Baffin'i ayırır. Hudson boğazı var. Florida boğazı var. Kuba adasını Florida ayırır. Sonra burada Torres boğazı var. Yeni Gvineya'nın Avustralya'nı ayırır. Bass boğazı var. Tasmanya'nın Avustralya'nı ayırır. Hindinən Sakit'i birləşdirir. Cook boğazı James Cook'un şərəfinə adlandırılır. James Cook müəyyənləşdirdi ki, Yeni Zelanda iki adadan, şimal və cənub adadan ibarətdir. Onları ayıran boğaz da Cook boğazı adlandırıldı. Sonra burada bərzəx var. Bərzəx isə boğazın əksi nədir? Boğaz nədir? Ensiz su sahəsidir. İki qurunu ayırır, iki su sahəsini birləşdirir. Su sahəsidir boğaz. Ensiz su sahəsi. Bərzəx isə ensiz qurudur. Bu quru sahələri birləşdirir. Burada Süveyş bərzəxini görürük. Süveyş bərzəli Afrika'nın Avrasiyanı birləşdirir burada. Sonra burada Panama bərzəxinə də baxaq. Burada balaca Cənubi Amerikanı, Şimali Amerikanı birləşdirir. Böyle bu dərsdən də bu qədər.